dəvəltə bu, ə, hərbi ekspert Azərbaycan bölgədə qarşıdurma istəmir. Hərbi ekspert Aleksandr Artamonov fevralın 26-sında prezident İlham Əliyevin yerli və xarici jurnalistlər üçün keçirdiyi mətbuat konfransındakı fikirlərini geniş şıxlandırıb. Hərbi ekspert prezidentin Dağlı Qarabağda sürh dövrü ilə bağlı fikirlərinə toxunub. Bildirib ki, Azərbaycan tarixə ədaləti bərpa edərək Xocalının qisasını alıb və bölgədə qarşıdurmanın davam etməsini istəmir. İndi sülhün bərqərar olması Ordunun Türk modelinə görə yenidən təchiz edilməsi və Dağlı Qarabağın inkişafı üçün iqtisadi proqramlarla maksimum məşğul olmaq lazımdır, deyə ölkə rəhbərinin fikirlərini vurğulayıb. Qarabağın minalandığını, obyektlərin tağıldığını deyən hərbi ekspertin sözlərinə görə Azərbaycan tamamilə dağıdılmış bölgənin bərpasına və Cənubi Qafqazda inkişaf etmiş yeni beynəlxalq münasibətlərə böyük diqqət yetirdiyini bildirib.